Elm qazanmaq istəyirsə 5 şeyə ehtiyacımız var. 5 amilə ehtiyacımız var. Bax bu maraqlı hədisi tələbələr özümü tutum. Deyir bir əgər elm istəyirsənsə 5 dənə amilə ehtiyacın var. Bir, bir kəsrətli sual, çoxlu suallar verməlisən. Bəs özü verirsən, bəs müəllimə verirsən. Biz bəzi vaxt kitabı oxuyub əzbərləyirik. Yox, kitabı oxuduz, qoyun kənara biraz düşünün, suallar verin. Bəzi mövzularınızın cavabı sualda yatıb. İkinci, bir kəsrətli iştixal, çoxlu məşğul olmalısan, əziyyət verməlisən özünə. Zəhmətlərə qatlaşmalısan. Üçüncü, buyurur, bir xidməti rical. Bunu belə izah veriblər ki, yəni elm əhli ilə oturmaq, onlara bir xidmət eləmək, bir alimə, ruhaniyə, onların əxlaqını görmək, onların etdiyi gözəl əməlləri görməklə, bu da insanda bir ruhiyyə yaradar, insan özünü paklaşdırmağa başlayar, paklaşdırdıqca nə olar? Allah başqa elmlərin qapısını açar ona. Dördüncü, buyurur, bir tədhiril əfəal, əməllərinizə fikir verin. Əməllərinizi pak saxlayın, pak əməllərin yiyəsi olun. Və beşinci də buyurur ki, bir istianəti zilcəlal, Allahdan kömək istəyin. O elmi oxumaq istəyənlər, gedin səcdəyə Allahdan kömək istəyin. Bu beşliklə elmini inə bilərsiniz, qazana bilərsiniz.